Salam, efirdə harmoniya verilişidir. Verilişimizin mövzusu məhz gimnastikadır. Gimnastika ölkəmizdə populyarlığı da seçilən, daha çox uşaqlar və gənclər tərəfindən sevilən idman növlərindən biridir. Məhz bu idman növünün ölkəmizdə kütləvi xarakter alması bunu bir daha sübut edir. Gimnastika bədənə çeviklik, qamət və ən əsası gözəllik verir. Gimnastika bizim eradan bir neçə yüzyıl əvvəl qədim Yunanistanda yaranıb. Gimnastika terminin mənası iki cür tərcümə olunur. Gimnazo Yunan dilində məşq etdirmək, öyrətmək, gimnos isə çılpaq deməkdir. Gimnos sözünün mənasını qədimdə bu idman növü ilə çılpaq formada məşğul olanlara görə əsaslandırırdılar. Qədim gimnastika bədənin fiziki inkişafı ilə yanaşı hərbi hərəkətlər, at üzərində hərəkətlər, üzgüçülük, imitasiya və ritual rəqslərdə istifadə olunurdu. Maraqlı faktlardan biri də odur ki, əvvəllər bu idman növü üzrə olimpiyadada yalnız kişilər çıxış edirdi. Qadınların yarışlarda iştirakı qadağan idi. Amma belə davam etmədi. 1928-ci ildə ilk dəfə Amsterdamda qadınlara da yarışlarda iştirak etmək hüququ verildi. Düzdür, növbəti olimpiyadada, yəni 1932-ci ildə Los Angeles-də keçirilən oyunlarda qadınlar iştirak etmədi. Lakin bu çox çəkmədi. 1936-cı ildə Berlində keçirilən olimpiyadada qadınlar yenidən yarışlarda iştirak etməyə başladılar və bu artıq daim oldu. Azərbaycanda bədii gimnastika. Ölkəmizə gəldikdə isə 2002-ci ilin oktyabrında ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın Azərbaycan Gimnastika Federasiyasının prezidenti seçilməsi ilə Azərbaycanda gimnastika növlərinin, xüsusilə də bədii gimnastikanın dirçəliş dövrü başlandı. 2003-cü ildə Azərbaycan gimnastı Dinara Gimatova Budapeştdə keçirilən dünya çempionatında çıxış edərək milli gimnastika tarixində ilk dəfə olaraq Afina 2004 Olimpiya oyunlarına lisensiya qazandı. Bu yarışda Azərbaycanı Anna Qurbanova təmsil edərək zədə səbəbindən olimpiyadada iştirak edə bilməyən komanda yollaşı Dinara Gimatovanı əvəz etdi. 2008-ci ildə təşkil olunan olimpiya oyunlarında Azərbaycan tam heyətlə təmsil olundu. Yarışlarda fərdi proqram üzrə iki gimnast, Aliya Qarayeva və Dinara Gimatova, müstəqil Azərbaycanın gimnastika tarixində ilk dəfə olaraq qrup hərəkətləri komandasının tərkibində iştirak etdi. 2012-ci ildə Londonda keçirilən olimpiya oyunlarında Aliya Qarayeva yenidən çoxnövçülük finalında mübarizə apardı və nəticədə 4-cü yeri tutdu. Rio 2016 olimpiya oyunlarına gəldikdə isə ölkəmizi Marina Durunda təmsil edərək 10 ən güclü idmançılar arasında finalda çıxış etdi. Onu da qeyd edək ki, o həmçinin 2015-ci il 1-ci Avropa oyunları çərçivəsində lentlə hərəkətlərin finalında bürünc medalı layiq görülmüşdü. 2019-cu ildə Bakıda keçirilmiş dünya çempionatının nəticələrinə əsasən Azərbaycan yığma komandası Tokyo 2020 olimpiyadasına 2 lisensiya əldə etdi. Fərdi proqramda ölkə üçün lisenziyanı Zöhrə Ağamirova qazandı. Aliyə Paşayeva, Diana Əhmədbəyli, Darya Sarokina, Ayşən Bayramova, Zeynəb Hümmətovadan ibarət qrup hərəkətləri komandası da olimpiya oyunlarında iştirak etmək hüququnu təmin etdi. Belə ki, ölkəmiz yenidən olimpiyadada həm fərdi birincilikdə, həm də qrup hərəkətləri komandalarının yarışlarında təmsil olunacaq. Gənc gimnastlarımıza gəlincə isə onlar öz çıxışları ilə dəfələrlə Avropa çempionatlarında fərqləniblər. Yeniyetmələrin olimpiya oyunlarında ölkəmizi bədii gimnastika üzrə təmsil etmiş ilk gimnast Yelizaveta Luzan olub. Belə ki, o 2018-ci ildə Buenos Aires-də keçirilən oyunlarda qarışıq komanda hesabında qızıl medal qazanıb. Ümumilikdə isə gimnastların beynəlxalq arenadakı uğurları ilə yanaşı ölkədə 7 dünya kuboku mərhələsi, 2 dünya çempionatı, 4 Avropa çempionatının keçirilməsi Azərbaycanda bədii gimnastikanın inkişafına və populyarlaşmasına xidmət edib. Hal-hazırda Milli Gimnastika Arenasında bədii gimnastika üzrə Azərbaycan yığma komandasının məşq etməsi üçün bütün lazımi şərait yaradılmışdı. 2014-cü ildə ölkə prezidenti İlham Əliyev və birinci vitse-prezident Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban xanım Əliyevanın iştirakı ilə bu möhtəşəm idman qurğusunun açılış mərasimi baş tutdu. 2014-cü ilin bədii gimnastika üzrə Avropa çempionatı yalnız gimnastika növləri üzrə ixtisaslaşmış Milli Gimnastika Arenasında təşkil olunan ilk iri miqyaslı beynəlxalq yarış oldu.
Qeyri-yarış günlərində milli gimnastika arenasında yaradılmış şəraitdən təkcə yığma komandanın gimnastları deyil. Həmçinin Bakıya təlim məşq toplanışlarına dünyanın müxtəlif ölkələrindən gəlmiş idmançılar da yararlanırlar. Azərbaycanın bədii gimnastika üzrə yığma komandasının baş məşqçisi Mariana Vasilyeva 2019-cu ildə Beynəlxalq Gimnastika Federasiyası tərəfindən əməkdar məşqçi diplomu ilə təltif olunub. Azərbaycan mütəxəssisləri dünya və Avropa çempionatlarının hakimliyində iştirak edir. O cümlədən çıxışların qiymətləndirilməsi üçün Avropa Gimnastikası və Beynəlxalq Gimnastika Federasiyası tərəfindən neytral hakim qismində dəvət olunurlar. Son illər ərzində bədii gimnastika ölkəmizdə qızların sevimli idman növünə çevrilmiş və bu idman növünə axın artmışdı. Təbii ki, yetişən gənc nəsli, gimnastlarımızın uğurları və bütünlüklə ölkəmizdə bu gimnastika növünün inkişafı ruhlandırır. Paytaxtımızın ev sahibliyi etdiyi iri miqyaslı beynəlxalq yarışlar zamanı tamaşaçılar çıxış edən hər bir gimnastın sevinç və uğursuzluğunu bölüşür. Çünki tamaşaçıların çıxışların qiymətləndirilməsində olan qaydalardan anlayışları daha çoxdur. Mən hal-hazırda məşqçi ilə bir yerdə əyləşmişəm və bu bizə bu günlərim valideynlər üçün də, bizi izləyənlər üçün də maraqlı olan suallara cavab verəcək. Gəlin xanım özünü bizə təqdim eləsin, daha sonra keçid alırıq suallarımıza. Mən bədi gimnastika üzrə yığma komandanın məşqçisi Ləman Hacızadə. Xoş gördük Ləman. Mənim sizə bəzi suallarım var, hansı ki bu ümumi gimnastikaya giriş kimidir, yəni ümumi suallardır. Ən əsas suallardan biri bildiyimiz kimi yaş həddidir. Gimnastika neçə yaşdan başlayır və neçə yaşa kimi davam edir? Zəhmət olmasa deyərdir. 3-5 yaşdan uşaqlar gimnastikaya cəlb olunur. Daha sonra uşaqların gimnastikanı bitirmə yaşları gimnastların özündən asılıdır. Yəni eləsi var, məsələn 25 yaşında, eləsi var 20 yaşında. Yəni bu fərqli yaşlarda məlum olur. Onda elə çıxır ki, konkret 20 yaş və yaxud 21 yaş həddi məhdudiyyəti yoxdur. İnsanın bədən quruluşundan asılıdır. Əlbəttə, bədən quruluşundan asılıdır və gimnastikanın özündən asılıdır. Və siz qeyd elədiniz ki, 5-6 yaş belə, yəni ki, uşaqlar nə qədər tez gimnastikaya cəlb olunarsa, o qədər də tez onları öyrətmək mümkündür. Deməli, sümük uşaq vaxtı daha elastik olduğu üçün, aydındır. Bəs mənə maraqlıdır, siz qeyd elədiniz ki, bəs 5-6 yaşdan başlayır, bu da yəni yetərincə az yaşdır. 3-5. 3-5 hətta qeyd etdiniz. Bəs bu 3 yaşında, məsəl üçün, uşaq gimnastikaya gəlirsə, o gününün çox hissəsini yəni ki, burada keçirir və bunlarda yuxu rasionu, qida rasionu necə qurulur, nəyə əsasən qurulur, necə olmalıdır ümumiyyətlə? Balaca gimnastlar, yeniyetmə və daha böyük gimnastlarda fərqli məşq prosesləri, məşq saatları olur. Yəni, balaca uşaqlar əlbəttə ki, bütün gününü məşqdə keçirmirlər, yəni yarım gün. Bu 3 saat davam edir balaca uşaqlarda, 3-5 yaşındakı olan uşaqlarda. Uşaqlar balaca yaşda olduqda onların bədən quruluşu hələ formalaşmamış olur. Ona görə də onlar üçün xüsusi bir qida rejimi yoxdur. Lakin yuxu rasionları bildiyimiz kimi balaca uşaqlar çox tez yatırlar və tezdən məşqə cəlb olunurlar. Xüsusi bir yeməklərə ehtiyacı yoxdur, adi hər kəsin qidalandığı kimi, yuxudakı qeyd etdiyiniz kimi. Yeniyetmə yaş dövründən sonra uşaqlar qidalarına əlbəttə ki, diqqət yetirməlidir. Həm məşqçi tərəfindən, həm də valideynlər tərəfindən nəzarətdə olmalıdır. Aydındır. Bəs bildiyimiz kimi, məhz bədii gimnastikada uşaqlar, xanımlar, qızlar incə bədən quruluşuna malik olurlar. Bunun əsas səbəbi nədir? Yəni, gimnastika növləri çoxdur. Fikir vermişik ki, məhz bədii ilə məşğul olanların, yəni bədənlər çox incə olur. Bunun xüsus səbəbi var, yoxsa nəyə əsasən bu belə? Bədii gimnastika idman növü ümumiyyətlə zəriflik, incəlik tələb edən bir idman növüdür. Onun üçün də gimnastikaya, bədii gimnastika daxil olan uşaqlar, qızlar daha çox incə bədən quruluşuna sahibdirlər. Yəni, daha çox biz uzun boylu, incə bədənli uşaqlara daha çox önəm veririk. Siz deməli, idmana götürəndə daha çox onun boyuna və incəliyinə fikir verirsiniz. Əlbəttə. Əsasən, istisnalar da var, bəzi istisnalar var ki, məsələn, uşağın boyu balaca ola bilər, lakin hərəkət qabiliyyəti çox uyğundur bədii gimnastika üçün. Yəni, hərəkət qabiliyyət, elastiklik, boy ölçüsü, bədən quruluşuna daha çox önəm verilir. Biz alətlərlə işləyirik, biz daha çox alətlərə üstünlük veririk, alətlərlə, alətsiz məşqlərimizdə, daha kiçik yaşlarda
ilk önce aletsiz məşqlər keçirilir, daha sonra aletlerle məşqlər, kompozisiyalar qurulur ve hemen kompozisiyalarla çıxışlarda iştirak edirlər uşaqlar. Aydındır. Eləman, bəs az yaşlı gimnastlarla büyüklərin məşqləri arasında hansı fərqlər var? Əsasən fiziki güc. Yəni bədi gimnastika fiziki olarak yorğunluq verir, fiziki güc olarak tələb olunur bədi gimnastikada. Balaca gimnastlarla işləmək daha asandır. Yəni gimnastikaya onları cəlb etmək daha asandır. Yəni 7 yaşdakı uşaqlar biraz məşqlər əlbəttə ki çətinləşir. Onlardan daha çox hərəkət tələb olunur. Daha maraqlı hərəkətlər, daha məsuliyyətli olmaqları tələb olunduğu üçün yəni 7 yaşında artıq uşaqlarda biraz çətinlik yaranır. Bəs mənə maraqlıdır ki, dediniz uşaq vaxtı elastikliyi çox olur da. Yəni bu gəlir gimnastikaya, uşaq vaxtı şpaqat aşmağı öyrənir məsəl üçün, müxtəlif hərəkətləri öyrənir. Bəs bu böyüdükcə get-gedə sümüklər möhkəmləndiyi üçün məşqlər çətinləşir, yoxsa belə bir halla rast gəlinmir ümumiyyətlə? Sümüklərin bərkiməməsi üçün bizim xüsusi hərəkətlərimiz həyata keçirilir. Biz hər məşq sonrası bizdə gündə yeniyetmələrdə, yəni 2 dənə məşq olur gün ərzində. Hər məşqdən sonra həmin hərəkətlər yerinə yetirilir. Əzələ gücünə olan hərəkətlər, fiziki güc, elastikliyə önəm verildiyi üçün bu hərəkətlər hər gün yerinə yetirilir. Aha, aydındır. Bəs siz dediniz ki, uşaqları yəni idmana cəlb eləmək daha rahatdır, daha həvəsli, daha istəkli olurlar. Bəs elə uşaq var ki, məsəl üçün ilk başlar bu istər-istəməz yəni ağrı olur gimnastikada, hər idman növündə ağrı var. O hərəkətləri edəyənə çətinlik çəkir, ruhdan düşə bilər. Bunlar necə ruh yüksəkliyi verə bilirsiniz, necə motivasiya edirsiniz ki, uşaqlar həvəsdən düşməsinlər? Yəni, ola bilər ki, valideynləri gəlib onları izləsinlər, bəlkə onu görəndə daha da həvəslənərlər, yoxsa ki, bu məqbul deyil? Balaca gimnastlar məşqə daxil olduqda bilirik ki, çox vaxt uşaqlar ağlayır və yaxud da məşq tanış olmadığı üçün ağlayırlar və yaxud da məşqə daxil olmaq istəmirlər. Lakin məşqçi tərəfindən bu bəzi söhbətlər, danışıqlar aparıldıqda uşaqları sakitləşdirir, onlarla oyunlar oynayır və yaxud da gimnastikaya cəlb edirik ki, uşaqlar sakitləşib, yəni bu idman növünə daha maraqlı yanaşsın. Valideynlər məşqlərə daxil olmağı uşaqlar üçün, yəni kiçik yaşlı uşaqlar üçün, psixoloji üçün biraz uyğun deyil. Lakin bizim açıq məşqlərimiz, açıq yoxlama məşqlərimiz baş verir və bu zaman biz valideynləri özümüz məşqlərə dəvət edirik ki, yəni gəlib uşaqlarına baxa bilsinlər. Bəs belə bir şey mümkündürmü ki, yəni bir hər 10 yaşında, 11 yaşında bir qız gəlsin, məşğul olsun və o professional idmançı kimi yetişsin daha sonra. Yoxsa bu mümkün deyil ümumiyyətlə? Əlbəttə ki, mümkündür. Mümkündür. Bəli, hər idman növündə olduğu kimi bəzi istisnalar var bunun içində. Ola bilər ki, məsələn, uşaq 3-5 yaşından gəlib, lakin 8-9 yaşda gələn uşaq həmən o 3-5 yaşına gələn uşağı daha da yəni idmanda ötüb keçə bilər. Aha. Yəni bu mümkündür. Belə istisna hallara rast gəlmək mümkündür. Əlbəttə. Bizdə yeni bir idman növü açılıb, yəni gimnastika hamı üçün. Artıq gələnlər də var hətta. Yəni 20 yaşından yuxarı, hətta 15, yəni gimnastika üçün gecikənlər varsa, yəni gimnastika hamı üçün məşqlərimiz davam edir. Yəni bu məşqləri yazıla bilərlər. Mən özüm də vaxtilə qeyd etdim ki, bədi gimnastika ilə məşğul olmuşam 6 il, amma uzun müddətdir ki məşğul olmuram. Bu günə yaxşı oldu. Burada yoxlayacaq görə nə qədər öz aktuallığını saxlayıb mənim bədən quruluşum. İstərdim ki, Ləman, biz artıq məşqlərə keçid alaq. Çünki bugün bizim əsas mövzumuz şpaqat, ayaq məşqləridir. Bildiyimiz kimi, yəni bir başa düşürəm, evdə özü məşq eləmək istəyən uşaqlar var, yəni zala gələ bilməsələr belə. Amma ki, bunun səhv edilmə qaydaları olur, hansı ki, onda zədələr gəlib çıxarda bilər və bu da fəsadları ağır ola bilər. Bugün Ləman xanım bizə onun düzgün edilmə qaydasını göstərəcək, düzgün məşqləri göstərəcək. Gəlin artıq istəyirsə məşqlərə keçid alaq, başlayaq bəli. Bəli, söhbətimiz bitdiyinə görə, nəzəri hissə bitdiyinə görə istərdim ki, artıq praktik hissəyə keçək. Yəni, ümumi məşqlər necə olur, necə olmalıdır, onu bizə Ləman göstərəcək. İlk hərəkəti zəhmət olmasa göstərəcək. Məşqlərimiz isinmə hərəkətindən başlayır. İlk öncə biz qaçışla başlayırıq. Ayaqlarımız qarın səviyyəsində, dizimizi yuxarı qaldıraraq, daha sonra yendiririk, sonra sol ayağı qaldırırıq və bunu tullanaraq bu hərəkəti yerinə yetiririk. Qaçış hərəkətimiz... Mən yoxluyum sizə, görən düzgün eləmişəm, yoxsa? Mən sağ ayaq qalxıb. Əlbəttə, sağ ayaq qarın səviyyəsində, əllər aşağıda. Aha. Daha sonra yenir və sol ayaq qalxır, bəli. Aha. İndi isə bunu tullanaraq yerinə yetiririk. Bəli. Aha. Aha, düzgündür. Bəli. Aha. Fərqli qaçış növlərimiz var. Aha.
İlk öncə bu qaçış növü, daha sonra ayaqlar arxada. Qaçışın ilk qaçışı neçə dəfə eləmək lazımdır ki, izləyənlər bizə anlasınlar? Biz 5 dəfə dairəvi fırlanaraq yerinə yetiririk. Yəni, gimnastlar hər kəs sıra ilə və 5 dəfə dairəvi hərəkətlərlə bunu yerinə yetirir. Daha sonra ayaqlarımız arxada bir qədər bükülüm. Bəli. Bu hərəkətlər eyni ilə sağ, sol yerinə yetirilir və tullanaraq. Aha. Bu neçə dəfə olmalıdır? Bu da eyni ilə 5 dairəvi hərəkətlə yerinə yetirilir. Deməli, sağ ayaq qalxır, sol ayaq yenə eyilir, yenə eyni qaydada. Bəli. Belə formada. Və bu zaman barmaqlarımızı dartırıq. Aha, barmaqlarımızı dartmalıyıq. Bədii gimnastikada bu əsas bəli, elementlərdən biridir. Aha. Daha sonra? İsinmə hərəkətləridir. Bədənin ümumi isinmə hərəkətlərini yerinə yetirəcəyik. Kamila bizə göstərə bilər. Bir yerdə eləyir. İlk öncə boyun əzəllərini, isinmə hərəkətlərini yerinə yetiririk. Aşağıya, yuxarıya, sağa və sola başımızı əyərək. İndi isə dairəvi hərəkətlə başımızı hərəkət edirik. Daha sonra digər tərəf. Daha sonra qollar, çiyinlər. İrəliyə doğru. Bəli. Hər hərəkəti həm irəliyə, həm də arxaya doğru yerinə yetirmək lazımdır. Bəs say önəmlidir, nə qədər eləmək lazımdır? Say 8 dəfə. 8 dəfə irəliyə, 8 dəfə isə arxaya doğru. Və çiyinlərimizi bir-bir hərəkət etdiririk. 1, 2, 3, 4. İndi isə arxaya. 1, 2, 3, 4. İndi isə isinmə hərəkətlərimizi davam etdirəcək Mehriban. Qol hərəkətləri, dairəvi qol hərəkətləri yerinə yetiririk. Neçə dəfə eləmək lazımdır bunu? 4 dəfə arxaya. 4 dəfə isə irəliyə doğru. 1, 2, 3, 4. Bu hərəkəti qaçış sırasında da, əsnasında da yerinə yetirmək mümkündür. Bir yax göstərdiyiniz kimi. Əlbəttə, həm qaçaraq, həm də əllərimizi bu artıq koordinasiya üzrə işləmək. Onu imi göstərə bilərsiniz bizə necə eləmək olan hərəkəti. Əlbəttə, həm qaçırıq, həm də əllərimizi dairəvi fırladırıq. Bunda daha effektiv olur yəqin ki. Əlbəttə. Həm ayaq, həm də ki, əllər işləyir. Aha, İndi isə bir qədər irəliyə doğru əyilirik. Bel əzələsini dartırıq. Bu hərəkəti eləyəndə ayaqda ağrı yaradır. Əlbəttə, həm ayaq əzələləri, çünki diz altı əzələlərimiz dartılır bu zaman. Aha, bunlar dartıldığına görə bu da yəqin şpaqata kömək eləyəcək. Əlbəttə, bu hərəkətlər həm şpaqat, həm də bel əzələsinin möhkəmlənməsinə köməklik edir. Burada da ağrı hiss edirəm. Bəli, çünki bel əzələləri sıxılır. Bu normaldır. Bu hərəkəti də 8 dəfə yerinə yetiririk. 1 və 2 3 4 Daha sonra eyni hərəkəti, lakin yerə qədər əllərimizi yuxarıdan aşağıya qədər toxundururuq. Bu zaman biz hiss edirik ki, yəni əzələni həm bir əzlə dartırıq, daha sonra daha çox dartırıq. Və bizim üçüncü hərəkətimiz də var, hansı ki, biz daha da irəliyə doğru gedərək, həm bel, həm də ki, diz altı əzələlərini maksimum dartırıq. Bunu ətraflı göstərəriz. Deməli, ilk öncə biz bunu elədik. Bu ilk hərəkət. Daha sonra əllərimiz yuxarıda, biz yerə qədər əllərimizi toxundurduq. Bir qədər ayaqlarımızdan irəlidə. Ayaqımızdan irəlidə, yaxından göstərəyik onu. Daha sonra... Və dizlər əyilməməlidir yəqin ki. Xeyr, dizlər bir şəkildə qalır. Çünki bərəkət eləyəndə istərsəməz dizlərdə əyilməlidir. Ağrı olur çünki burada və dizlər əyilir qismən. Bu amma səhv sayılır yəqin. Bəli, dizlər gimnastlarda əyilməməlidir əslində. Eynən o qaydada qalmalıdır. Bəli, bəli. İndi isə daha arxaya doğru gedirik, daha irəliyə doğru, yəni bu şəkildə. Mən istərdim gimnastı. Yəni diz bükülmür. Deməli, diz bükülməməlidir. Bəli. 1, 2, 3, 4. Bu qaydada ayaqlarımız da açılır qismən, yetkidə hiss edirəm, bəli. Daha sonra? Daha sonra hərəkətlərimizi yerdə davam edə bilərik. Aha, yerə. Yerə əyləşərək. Gimnastların əsas
ayaqlarda isinmə hərəkətləridir. Və hiss edirsiniz, görürsünüz ki, hamı barmaqlarını dartır. Məşqi ilə bərabər hər kəs barmaqlarını dartır. Bəli. Bu artıq öyrəşmişik, yəni bədii gimnastikada barmaq deyəndə, yəni biz artıq hiss edirik ki, barmaqları dartmaq lazımdır. Ümumiyyətlə gimnastikada, yəni məncə hər idman növündə birdən-bir hərəkətə keçmək düzgün deyil. Düzgün deyil, xeyr. Bu travmalara səbəb ola bilər. Ağrılara səbəb ola bilər. Yəni bu evdə belə bunu birdən durub eləmək düzgün deyil. İlk öncə isinmə hərəkətləri. Hər bir idman növündə isinmə hərəkətləri, yəni vacibdir. İlk öncə isinmə, daha sonra isə hərəkətləri icra etmək. İndi isə bir qədər irəliyə doğru əyilmək bu hərəkəti. Bu hərəkəti, bəli, evdə də məşqələmişəm bu hərəkəti. Çox çətin hərəkətdir, yəni. Başımızı düz saxlayırıq. Pəncələr sona qədər dartılır. Dizlər dartılır. Dizlər qətiyyən bükülmür. Və ilk öncə qarnımız gedir. Yəni, ilk öncə qarın gedir, daha sonra əllər, daha sonra isə başımız əyilir. Qalxdıqda isə əksinə başımız və qollarımız, daha sonra qarnımız qalxır. Aydındır. Bu zaman dizlərimiz bükülmür. Mən bu hərəkət eləməyə cəhd eləyəcəm, çünki bu hərəkət şpaqatın bildiyimə görə açmaqda ən köməkli hərəkətlərdən biridir. Həm şpaqat, həm bel əzələləri, həm bel elastikliyi, ayaq altı əzələlər. Hamısı işləyir tamamilə. Əlbəttə, hamısı işləyir. Əllər qalxır. Əllər ilk öncə qalxır. Bel düz və qarşıya. Və qarınla gedirik, daha sonra başımızı irəliyə doğru qoyuruq. İndi isə əksinə qalxırıq və düz vəziyyətdə. Bu hərəkət eləndə həqiqətən də dizimin altının əsasında ağır hiss edirəm bu hissədə. Çünki diz altı əzələlərimiz dartılır. Aha, aydın. Dartılma hərəkətləri. Bunu 8 dəfə etmək lazımdır. Bu hərəkəti də 8 dəfə yerinə yetiririk. Eləyək onda. Və 1 və 2 və 3 4 5 6 İndi mən istərdim gimnastların üzərində artıq şpaqatın düzgün açılma qaydasını göstərək. Biz şpaqatlara gələn mərhələyi deyək. Yəni ilk öncə biz ayaq altı əzələlərimizi açırıq ki, daha sonra uşaq yəni birdən-birə məşqə gəldikdə oturmur şpaqata. İlk öncə biz dartınma hərəkətləri yerinə yetiririk. Bir ayaq burada irəliyə doğru dartınaraq. Tam əyilməyə lazımdır. Daha sonra yenidən. Və hər zaman ayaqlarımızı həm sol, həm sağ ayaq işlədirik. Çünki çox vaxt sol ayaq inkişafdan qalır. Çünki biz hər hərəkəti sağ ayağımıza yerinə yetiririk. Lakin bu gimnastikada belə deyil. Gimnastikada həm sağ ayaq işləyir, həm sol ayaq. Çünki bizim elementlərimiz var ki, həm sağ ayaqla istifadə olunur, həm sol ayaqla da yerinə yetirilir. Düzdür, məsəl üçün, mən özüm də evdə məşq eləyəndə mütəmadi. Görürəm ki, sağ ayağım öz aktuallığını itirmir, yəni işləyə bilirəm sağ ayağından. Sol ayağısı inkişafdan qalır. Çünki çox vaxt sol tərəfimizi, sol əlimiz və yaxud da sol ayağımızı işlətmirik. Lakin gimnastikada biz həm sağ, həm sol ayaq üzrə işləməyə məcburuq. Çünki bu, bədən əyriliyinə gətirib çıxara bilir. Yəni, çox vaxt insanlar belə də ola bilir və yaxud da sağ tərəf, sol işləyirsə sağ tərəf belə. Ona görə də bədənin iki tərəfi ilə də işlətmək lazımdır ki, əyriliyi gətirib çıxmasın. Elastiklik üçün həddindən çox hərəkətlərimiz var. Lakin mən indi biraz az hərəkət göstərəcəm. Daha sonra sağ tərəf ayağımızın biri bükülüm, digəri isə açıq olaraq. Gördüyünüz kimi iç əzələ tərəflər açılır. Qarşıdan bunu belə tutursunuz. Bəli, qarşıda bükülü ayaq, arxa ayaq isə dartılı vəziyyətdə. Tam dartılı vəziyyətdə. Yəni, ayağımızı dartırıq. Yəni, gimnastlarda bu axıra kimi də otura bilirlər. Köməkli üçün arxa ayağımızı belə bükə bilərik ki, yəni daha çox dartınma olsun. Yəni, özümüzü belə deyə dartırıq ki, əzərlərimiz işləsin, yəni kömək olmadan. Tək isə, yəni evdə məşq etmək istəyirsinizsə, özümüzü məşq etdirmək istəyirsinizsə, bu texnikanı istifadə edə bilərsiniz. Tam aşağıya kimi yox, yəni sizdə alındığı qədər ilə, yəni çox insan özünü çox da aşağıya verməməlidir. Yəni, bir az özünü dartmalıdır, əl köməkliyi vasitəsilə. Həqiqətən də, yəni mən özümdə dartılma bu dəqiqə hiss edirəm. İndi isə digər ayaq. Eyni qaydada. Bəli, eyni qaydada həm sağ, həm sol. Yenə dizlər düz qalmalıdır. Diz, arxa dizimiz düz qalmalıdır. Bəli. Gimnastlar da dartılır. Bəli, bəli.
Şpagatın düzgün oturulma qaydası, yəni belə başlayır. Çox vaxt uşaqlar gəlir, elə bu qaydada, buradan belə oturulur. Belə yol var. Məsələn, mən evdə özüm eləyəndə internetdən baxırdım ki, belə yavaş-yavaş belə aşağı doğru. Səhv texnikadır. Yəni yerdən belə oturmağı da səhvdir. Çox vaxt uşaqlar səhv otura bilərlər. Bu hissənin əyriliyinə səbəb ola bilər. Yəni uşaqlar belə dura bilər çoxsu. Və yaxud da əks tərəfə. Yəni biz belə qalırıq düzgün olaraq. Və irəliyə doğru yavaş-yavaş bu ayağımızı tərpətmədən taban yuxarı baxır. Düzgün hərəkətlə aşağıya doğru gedirik. Aydındır. Bəli, əyləşmişdir. Bu da düzgün spagat. Bəs ayaq tam olaraq belə başlayır. Belə dayanırıq, açırıq. Arka ayağınız biraz özünüzə tərəf. Yəni çox uşaqlar belə oturur. Özləri hiss eləmirlər bunlar. Belə yəni, bəli, boş. Bu belə oturmaq səhvdir, yəni həm ortada əyləşmək lazımdır. Digər ayağa da həmin eyni qayda ilə. Sol ayağı artıq daha çətin denəmək yəqin ki. Sol ayaq dediyim kimi inkişafdan qaldığı üçün, çox vaxt yəni sol ayaqla məşğul olmadığımız üçün yəni, sağa baxmış, daha az işləyir. Lakin gimnastlarımız asanlıqla oturur sol ayağa, çünki artıq öyrəşiblər. Heç bir fərq yoxdur, yəni gimnastçı sağ, sol ayaq. Çünki sağ, sol ikisi də hərəkət çox gözəl. Əvvəldə də qeyd etdiyimiz kimi gimnastikanın ayrılmaz hissələrindən biri də alətlərdir. Bugünkü mövzumuz ipdir. İp haqqında sizə daha ətraflı məlumatı Ləman çatdıracaq. Buyur Ləman. Alətimiz çətənəl ipi və bəzi sintetik materiallardan hazırlanır. Uzunluğu gimnastın boyuna görə çiyindən aşağı səviyyədə kəsilir, ucları düyünlənərək yandırılır. Daha sonra hazır vəziyyət alır. İplə daha çox tullanma hərəkətləri. Daha sonra koordinasiya hərəkətləri, daha sonra isə çeviklik hərəkətləri yerinə yetirilir. Bəli, Ləman, əvvəl istərdim mən sənə iplə bağlı bir sual verim, sonra keçir olaq hərəkətlərimizə. Mən görürəm ki, ipin başı yəni belə yumrulanmış formada, dəstəyi yoxdur. Sən qeyd edərdin ki, bunu yandırıb belə düzəldirlər. Bunu biz hazır vəziyyətdə belə alırıq, yoxsa ki, bunu özümüz təxməliyik? Xeyr, hazır vəziyyətdə açıq ip şəklində olur. Daha sonra məşqi tərəfindən o düzəldilir və uşağa təhvil verilir. Biz ipin rənginin əhəmiyyəti nə əsasən? Əhəmiyyəti geyimlərinə əsasən seçilir. Yəni, çıxış elədikləri geyimlər ilə seçilir və ona uyğun ipləri ilə çıxış edirlər. İlk öncə ipin düzgün tulma qaydasını göstərim. Əlin içərisində baş barmağın dəstəyi ilə tutularaq hərəkətə keçilir. Əsas ilk element budur yəni. Bəli, ilk öncə düzdür. Bir əllə fırladırıq, bir əlimizlə fırladırıq, göstər. Qol düz şəkildə, çiyin. İplə hərəkətlər daha çox 3-5 yaşında uşaqlar götürülür. Daha öncə texnika öyrədilir. Yəni, alətlərə öyrəşdirilmə prosesi və məşq prosesi, əzələ bərkitmə prosesləri. Daha sonra 6 yaşından artıq alətlərə uşaqlar öyrəşdirilir. 6 yaşından. İp və topla başlayaraq. İp və topla. Bizə bugünkü mövzu ip olduğuna görə sırf ip üzərində işləyəcək. Deməli, uşaqların əlinə alətlər bu yoldan öyrədilir belə deyək. Daha az texnikaları var. İndi texniki əsas hərəkətlərimizə keçək. İlk öncə fırlatmalardır hər yana, arxaya, önə, üz paraleldə, arxada çox hərəkətlər var texnika olaraq. Göstərəm zəhmət olmaz, hansılar var. İndi isə əks tərəfə. Gördüyünüz kimi əlimiz tərpənmir. Sadəcə bilək hissəmiz hərəkət edir. Daha sonra üzümüzün qarşısında. Əks tərəfə. İndi isə başımızın yuxarısında içəri tərəfə. İndi isə əks tərəfə. Hər bir hərəkət həm önə, həm də arxaya yerinə yetirilməlidir. Sağ, sol kimi deyinəm belə. Bu hərəkətləri sol əllə də yerinə yetirir əlbəttə ki, çünki biz sol əlimizlə daha çox istifadə olunur alətlərdə. Yəni, sol əlimiz hər zaman istifadədə olmalıdır. Alətlərdə sol əl işləyə əldə belə. Əlbəttə, həm gimnast, həm sol əllə bu bacarmalıdır, həm də ki, sağ əllə. Aydındır. Və fikir verdim, gimnastımız hərəkəti yerinə yetirəndə
belə, yəni bu əlbəttə əlimiz darlı, ya aşağıda və yaxud da yanda sularaq hərəkəti icra edə bilər. Eynən belə qaydada yəni ki, yerinə yetirmək lazımdır. Daha sonra hansı hərəkətlər var? Daha sonra hərəkətlərimiz iki əlimizlə fırlatma hərəkətləri var. Yanlara doğru, əlimizin çölündən, daha sonra içəriyə tərəf. Gördüyünüz kimi bədənimiz yellənmir, sadəcə qollar hərəkətdə olur. Bunlar ümumi isim hərəkətləri. Əlbəttə ki, bunları balaca uşaqlara biz ilk öncə qıraqdan dayanmırıq. Həmin əlindən tutaraq bu hərəkətləri göstəririk. Yəni göstərdikdən sonra məşqçinin köməyi ilə, yəni. Bəli, məşqçinin köməyi ilə ilk öncə göstəririk. Daha sonra artıq uşaqlar özləri bacardıqdan sonra biz onlara düzgün edilmə qaydasını deyirik və sözlə. Sərbəst şəkildə eləyə bilirlər. Bəli, sərbəst şəkildə eləyirlər. İndi isə tullanma hərəkətləri, ayaqlarımız ilk qaydada göstərdiyim kimi qalxır. Yenə pəncələr. Yeni. Sadəcə olaraq indi isə koordinasiyada işləyir burada. Çünki əlimizlə ayağımız eyni anda hərəkət edir. Həm əlimizlə fırladırıq, həm də ayağımızla hoppanırıq. Bu isə koordinasiya tələb edir. Bəs bu tullanmanı neçə dəfə eləmək lazımdır ki, effektiv olsun? Tullanmanın fərqli sayılar ola bilər. 20 dəfə deyilə bilər və yaxud da dəqiqə ilə qoşula bilər. 1 dəqiqə ərzində tullanma. Bu həm nəfəsin açılmağına da köməkliyə edir. Daha sonra kompozisiyalar bizim 1-30 dəqiqədir bilirsiniz. Kompozisiyalarda uşaqlar daha yaxşı nəfəs alırlar, daha yaxşı yerinə yetirmə qabiliyyətləri, keyfiyyətləri daha çox yüksək olur. Eyni qaydada yenə dala səhifələrimizə. Eyni qaydada əlbəttə arxaya doğru. Və kürək düz qalmalıdır. Bel düz qalmalıdır. İndi isə daha çətin bir hərəkətə keçək. Əllərimiz bu şəkildə eyni tullanma qaydası ilə hərəkəti yerinə getiririk. Bir dəfə açıq şəkildə, bir dəfə isə X şəklində tutaraq tullanmanı yerinə getiririk. Həmən bu hərəkət də koordinasiya tələb edir. İki hərəkət dalbadal. Aha, bir burada əlimiz işləyir əslində, əlimiz iki dəfə keçir. Yəni biz sadəcə tullanırıq, əlimiz iki dəfə hərəkət edir. Aha, aydındır. Çox gözəl. Əsas deməli elementlər bunlardır, hansı uşaqlara öyrədilir. Artıq növbəti mərhələlərdə növbəti hərəkətləri göstərəcək. Daha çətin hərəkətləri göstərəcək. Bunlar artıq növbəti verilişlərdə özünü göstərəcək. Bugünü bu qədər hörmətli izləyicilər, sonda isə sizə məşhur gimnastlardan birinin yaradıcılıq yolunu göstərəcəyi və bununla da sizdə bu idman növünə olan marağın daha da artacağını düşünürük. Sağ olun, salamat qalın. Alina Kabayeva, ən gözəl xanım idmançılardan biri, dünyaca məşhur rus gimnastı, əməkdar idman ustası və ictimai xadimdir. Afinada 2004-cü il yay olimpiya oyunlarının qalibi, 2 qat mütləq dünya çempionu, 5 qat mütləq Avropa çempionu. Alina Kabayevanın idman mükafatlarına 2 olimpiya, 14 dünya çempionatı və 25 Avropa çempionatının medalları daxildir. O, 1983-cü il mayın 12-sində Daşkənddə anadan olub. 3 yaş 5 aylığından bədii gimnastika ilə məşğul olmağa başlayıb. Irina Vinerlə olan 2 illik ağır məşqlərindən sonra yığma komandada oynamaq hüququ əldə edərək 1996-cı ildə Los Angeles-dəki yeniyetmələrin beynəlxalq turnirində qalib gəlib. 15 yaşında Kabayeva Avropa çempionatının qalibi olub. Daha sonra idmançı yenə 4 dəfə Avropa çempionu adına qazanıb. Sonuncu qalibiyyətini İspaniyada, ilk qalibiyyətini isə Portuqaliyada əldə etmişdi. Maraqlı faktlardan biri odur ki, onun adı Guinness-in rekordlar kitabına daxil edilib. Bir çox ölkələrdə çıxış etməsinə və bu ölkələrdə nailiyyətlər qazanmasına baxmayaraq, gimnast özü şanslı ölkəsini məhz Yaponiya olaraq görür. Çünki bu ölkədə onun daha əhəmiyyətli qələbələri var. Lakin uğura aparan yol çətinliklərdən keçir. Eynən Kabayeva da bu yolda bir çox çətinliklərlə qarşılaşmalı olur. O və Irina Jashina 2001-ci ildə böyük skandalla qarşılaşırlar. Buna səbəb onların icazəsi qadağan olan fursomedindən istifadə etməsi idi. Bu qalmaqal ciddi səviyyəyə gəlib çıxdı və idmançı 2 il heç bir əhəmiyyətli yarışa buraxılmadı. Daha sonra Kabayeva xoşməramlı oyunlarda, eləcə də 2001-ci il Dünya Kubokunda aldığı bütün mükafatları itirdi. Cəzanın ikinci ili daha yüngül sayıla bilərdi. Çünki həkimlərin ciddi nəzarəti altında ona Rus qadın idmançılarının turnirlərində iştirak hüququ verildi. Və
Bir neçə il sonra məlum olduğu kimi Fursomelini doping adlandırmaq olmazdı. Çünki bu preparat yalnız bədəndəki qadağan olunmuş maddələrin xaric olmasına kömək edir. Bu fasilədən sonra Kabayevanın çıxış etdiyi ilk yarış 2002-ci ildə Granada'da qitə birinciliyi olub. O, bütün çətinliklərin qarşılığı olaraq öz mübarizə əzmini itirmədən səylə məşqlərə davam edərək, yarışda uğurlu çıxış göstərərək 4-cü dəfə qızıl medala layiq görüldü. Yarışda Kabayevanın ən parlaq çıxışı lent və güclərlə olub. Hansı ki, ona həmin çıxışlardan sonra Carmen adı verilib. Gimnastın çıxışındakı ən möhtəşəm element isə piruet hesab olunur, yəni öz oxu ətrafında çoxlu dövrə vurmaq. Daha sonra Alina Kabayeva 2003-cü ildə Budapeştdə keçirilən dünya çempionatında Rusiya himninin sədaları altında kürsüyə qalxaraq doping qalmaqalına baxmayaraq dünya bədii gimnastikasında lider olduğunu bir daha hər kəsə sübut edib. Bundan sonra Kabayevanın uğurlu çıxışları yenidən bir-birinin ardınca davam etməyə başladı. 2004-cü ildə Afinada keçirilən olimpiada Alina üçün böyük zəfər hesab olunur. Rus idmançı top, gürz və lentlə ən yaxşı nəticələrini göstərərək cəmi 108,400 bal toplayaraq fərdi yarışlarda qızıl medala layiq görüldü. Bugün Alina böyük dəbilqə seriyasının bütün turnirlərində Olimpiya oyunları, Dünya Kuboku, Avropa Çempionatı və Grand Prix finalında qalib gələn 3 gimnastdan biridir. Onu da qeyd edək ki, 2008-ci ildə idman karyerasını başa vurduqdan sonra Kabayeva xeyriyyəçilik, ictimai və siyasi fəaliyyətə başlayıb.